Azərbaycan və Ermənistan liderləri Kremlin təşəbbüsü ilə bir araya gələ bilərlər. Görüşün oktyabrda Rusiyada keçiriləcək BRICS və MDB samitləri çərçivəsində baş tutacağı gözlənilir. Bu ölkənin xarici işlər naziri Sergey Lavrov BMT Baş Assambleyasının 79-cu sessiyasında Bakı və İrəvandan təklif gələcəyi təqdirdə vasitəçiliyə hazır olduqlarını açıqlayıb. Bir müddət öncə Rusiya prezidenti də ölkəmizə səfəri zamanı oxşar fikirləri səsləndirib. Müzakirə mövzusu isə bəllidir. İllərdir gözlənilən sülh müqaviləsinin imzalanması. Moskva hər zaman hazırlıq mesajı ötürməklə ölkənin regionda aparıcı oyuncu kimi qaldığını göstərməyə və qərbin təsirini balanslaşdırmağa çalışır. Bu baxımdan da Moskvanın vasitəçilik cəhdləri xüsusi diqqət mərkəzindədir. Azərbaycan Rusiyada əgər belə bir təşəbbüs olacaqsa buna etiraz etməyəcək. Burada əsas məsələ Ermənistanın mövqeyi olacaq. Mən düşünürəm ki, Ermənistan baş naziri də keçən il Moskvada olduğu kimi belə qısa bir görüşlə bunu kifayətləndirməyə çalışacaq. Çünki hal-hazırda onun ümidləri daha çox qərbədir və hesab edir ki, Ermənistan rəhbərliyi qərb platforması onların maraqlarını daha yaxşı təmsil edir. Çünki Ermənistan hal-hazırda qərb tərəfindən ciddi şəkildə dəstəklənir. Azərbaycan Ermənistanla danışıqlarda daha çox iki tərəfli formatı önəmli hesab edir. Çünki vasitəçilər məsələyə öz maraqlarını qatdığından proses bir qədər ləngiyir. Hərbi əsirlərin mübadiləsi, sərhədlərin delimitasiya və demarkasiyası iki tərəfli danışıqların sürətlə nəticə verdiyinin göstəricisidir. Keçirilən yol da onu göstərdi ki, Azərbaycan və Ermənistan vasitəçisiz də bir çox məsələni həll edə bilərlər. Hətta mühüm irəliləyişləri məhz vasitəçisiz həll edirlər. Qazaxın 4 qeyri-anklav kəndlərinin qaytarılması məsələsi və bir çox məsələlərin həll olunması bunu bir daha sübut etdi. Və buna görə də Rusiyanın vasitəçilik təklifinə mən hansısa bir tərəflər qəbul etsə belə, hansısa bir müsbət nəticəyə gətiriləcəyinə inanmıram. Çünki gedilən proses onu göstərir ki, bizim nə Azərbaycanın, nə də Ermənistanın ümumilikdə vasitəçiliyə ehtiyacı yoxdur. Son 2 ildə Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında 3 görüş baş tutub. Proseslərdə Ermənistan qərbə meyillənir, Azərbaycan vasitəçisiz dialoqa önəm verir. Rusiyanın mövqeyi isə xüsusilə diqqət çəkir. Onun vasitəçiliyi israrının pərdə arxasında regiondakı güc balansında öz yerini əldən verməmək istəyi dayanır.